Dostlar, müstəqil öyrənmə bacarıqları haqqında danışacağam. 1. Əvvəla onu deyim ki, bu, müasir insana vacib olan səriştələrdən biridir. Tərifi də var. Müstəqil öyrənmə bacarıqları şəxsin öz ehtiyaclarına uyğun, fərdi şəkildə digərləri tərəfindən təhrik edilmədən öz öyrənmə prosesini müəyyənləşdirmək, təşkil etmək və qiymətləndirmək bacarıqlarıdır. Əgər fikir vermisinizsə, bütün uğurlu insanlar məşhur alimlərdən tutmuş tanınmış dərzilərə qədər öyrənməyi sevirlər və müstəqil öyrənməyi bacarırlar. Belə insanları məktəbdə, evdə, universitetdə, iş yerində heç kim öyrənməyə məcbur etmir. Özləri həvəs və təşəbbüs göstərirlər. Öyrənmək bacarığı uğurlu iş və daha yüksək həyat standartı üçün əsas şərtlərdəndir. 2. Hər səhər bir qurbağa yeyin. Bu məzəli ifadəni biz psixoloqlar fikirləşmişik. Məsələ burasındadır ki, insanın problemlərini həll edən iş nədənsə ona qurbağa kimi kifir və iyrənc görünür. İnsan bacardıqca ondan qaçmağa çalışır. Bilir ki, bu işi görmək lazımdır, amma sabaha qalsın deyib qurbağadan da kifir bir şeyə, prokrastinasiyaya qurban edir. Bu sözün mənasını bilmirsinizsə, sabaha qoymadan lüğətə baxın. Fərz edək ki, fizikadan məsələ həll etməlisiniz, amma heç ürəyinizcə deyil. Deməli, sizin qurbağa elə bu məsələdir. Birinci onu həll edin. Sonra gün ərzində sizin narahatlıq təqib etməyəcək. 3. Tənbəllikdən qurtulmağın bir yolu da vaxtla işləməyi öyrənməkdir. Daha doğrusu, öyrənəndə vaxta nəzarət etməkdir. Əgər vacib materialı oxumağa tənbəlliyiniz tutubsa, zəngli saatı 30 dəqiqə müddətində işə salın və vaxt tamam olana dək məşğul olun. Zəng vuran kimi özünüzə 5 dəqiqəlik əyləncə imkanı yaradın. Beləcə davam edin. Riayət etsəniz, birazdan zəngli saat da lazım olmayacaq. 4. Öyrənməni yalnız akademik biliklərlə məhdudlaşdırmaq düzgün deyil. Müşahidə, söhbət etmək, faktları təhlil etmək, səbəb-nəticə əlaqələrini görmək, fikri argumentlərlə dəstəkləmək, səyahət etmək və sosial məsuliyyət aksiyalarında iştirak sərhədsiz öyrənmə mənbəyidir. Xörək bişirməyi, ağac becərməyi, qocalara və xəstələrə qulluq etməyi də öyrənmək lazımdır. Bunlar adi həyatı bacarıq deyil, beyni inkişaf etdirən, bizi kamilləşdirən işlərdir. Yadda saxlayın ki, müəllim, ustad dəstəyi hər necə olsa da kənar qüvvədir. Bizi biz edən qüvvə daxilimizdədir. Onu daim qidalandırın. Görüşənə dək. Sizin məktəb psixoloğunuz.